Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Sizə yeni məktəbin yaxınlığında yeni həyət evini təqdim edəcəm. Qeyd edirəm ki, evimiz birbaşa olaraq sahibindən satılır. Dəyərliz deyəcəyəm, ev tam tikinti standartlarına uyğun şəkildə inşa olunub və bu formada belə bir xarici görünüşüdür. 2 mərtəbəlidir. Mərtəbə arası monolitdir və qeyd edirəm ki, dəyərliz deyəcəyimiz həyətyanı hissəsinə rahat şəkildə avtomobillər daxil ola bilər. Və bundan əlavə olaraq da bildirmək istəyirəm ki, ev tam hazır vəziyyətdədir. E, bu güncün, yəni qiymətində də real alıcılarla razılaşmaq da mümkündür. Səhədlərimiz qaydasındadır. İnternet xətinə qədər çəkilib, tam hazırdır. Qoşə evlərdir, yəni yan-yana evlərdir. Hal-hazırda bu evimiz tam hazır vəziyyətdədir. E, Sağdakı evdə də bir 10 gün ərzində maksimal işləyə bilərsiz. Gördünüz, bax belə bir gözəl evdir. Həyətan hissəsində rahat çəkilib avtomobillər daxil olur. Baxın bu formada belə bir həyətan hissəsidir. Gedirəm ki, ev bir başı olaraq sahibindən satılır. Videonun daxilində əmlak sahibinin nömrəsi qoyulacaq. Səhv olub daha ətraflı məlumat toplaya bilərsiniz. Evlərimiz nağd satılır, barter olunmur, kredit yolu ilə satılmır. Deməli, daxil olcuq evin çərisinə, gördüyünüz kimi yerdən 4 daş kürsüdədir. Hal-hazırda yəni 1 daş da aşağıda görünməyən hissəsə və 5 daş kürsüdədir. Deməli, daxil olcuq evin çərisinə baxın bu formada birib -bir gözəl giriş hissəsidir. Yerləşmə yeri, evin təmiri həqiqətən çox ürəyə açandır və bundan əlavə olaraq bildirmək istəyirəm ki, bu günkü Masaza qəsəbəsində ümumi evlərin qiymətini nəzərə alsaq, yəni bu evimiz çox cüzi bir qiymət təklif olunur. Dəhlizdən daxil olarkən sol hissədə baxın belə bir qonaq otağıdır. Belə bir, bir geniş qonaq otağı var. Gördüyünüz kimi işıqlı bir qonaq otağıdır. Qonaq otağının ölçüsü hardasa e, 25 kvadratə yaxındır. Laminat də səliqəli vurulub, qapılar bahalı qapılardır. Baxın, bu hissədə belə bir mətbəx hissəsidir, görünüz kimi, geniş mətbəx hissəsidir. Mətbəx mebelinin yeri betonlanıb və mətbəxi də olduqca geniş ölçülərdə götürülüb. Bu hissədə belə bir sanitariya otağıdır. Bax belə. Bakı oğların alt səsinə burada kladovkasını. Qalxıb evimizin ikinci mərtəbəsini sizə daha ətrafla tanış eləyəcəm və bundan əlavə olaraq da bildirirəm ki, <coughs> sənədlərimiz tam qaydasındadır. Mərtəbə arası monolitdir. Pləkanların laklanması qalıb, yəni bunu da e, inşallah ev alan müştərilər kim ki alacaq, alandan sonra yəni biz tərəfdən laklanıb tam hazır şəkildə veriləcək. Çünki e, bu gün üçün evə giriş-çıxış olduğu üçün yəni pləkanlar laklanmır. Bax gördüyünüz kimi belə ikinci mərtəbədə olan dəhliz hissəsidir. 2-ci məktəbədə olan 1-ci geniş yataq otağı. Baxın bu formada işıqlı, həmçinin də geniş yataq otağını görürsüz. Bu formada verilə bir, -bir yataq otağıdır. Pəncərəsinin qarşısı açıqdır, burdan balkonu da var. Ətraf tam yaşayışdır. Yəni tam yaşayışlı höndür bir ərazidir və bu gün bütün kommunalları daimi olduğu mərkəzi təzəssisi var. Bütün kameralar mövcuddur. Bu hissədə baxın belə bir, bir növbəti yataq otağıdır. Gördüyünüz kimi geniş bir yataq otağıdır. Arzu olaraq burada nəyə də bir yataq otağı mövcuddur. Gördüyünüz kimi bax belə bir yataq otağıdır. Dəyərləndicəyimiz Dəliz, evinizin bütün səhədləri qaydasındadır. Daha ətraflı məlumatı 055 966 4500 nömrəsi ilə əlaqə saxlayıb doğum məlumatı toplaya bilərsiniz. Bizə dəstəyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.